Sopağusun yol elə də əlverişli deyil, biraz genişdi, döncələr də soğdu. Uzun bir düzlük olsaydı ötürərdi, görərdi. Baxın sürəti nə qədərdi, indi 25 ilə gedir. Onda sürətləndi, 40 oldu. Ürəkli 15 kilometre sürüp bu tempiyle çapar. Görən kimi məqsəd dağda dəyməlidir ki, sən mənə çatanmayasın. Həqiqətən də elədir. 45 ilə gedirik, ancaq çatdım. Atıq da elə tam sürətlə getmirəm. İndi bu atı mən geçsəm soldan geçməliyəm, yoxsa sağdan, onu bilmirəm. Geçen videomuzda qeyd eləmişdim, bu il tipi kəndində olan at yarışmasında birinci yerə layiq görüldü, birinci yeri tutdu, yəni özü qazandı, keçən ildə ikinci yerə çıxmışdı. 10 yaşı var, elə 5-6 ildir ki, yarışlarda yaxşı iştirak edir. Orta sürət 40-dan gedirik. Möhkəm sürsə düzlük olsa, 60 aşmalı da at. Heç tıxanmaz at da yoxdur, eğer yorulsa, formsuz at olsa yolun kənarlarına çıxar. Bin tempilə çapır. Burada atı dəhmərləyəcək məqsəd, mən də maşına biraz qaz verim. Atın ayağının altından daş sıçrayıb, at presi qırmasa yaxşıdır. 45 ilə gedirik. Maşınlar çıxar. Gölməsə də mən xeyli ləngiyəcəm. Sırfaz yolundan əksədin tozuna da yetişmədim. İstəsə bundan da möhkəm sürə bilər. Mən də biraz sürətlə gedə bilərəm. Ancaq bu yolda ən əlverişlisi at. Ardısı 5-6 kilometrdir ki, at qaçır. İzlədilər, bir yolculuğun da sonuna gəldi. Məqsəd məni geçdi. Sağ ol, Məqsəd!